Səndən eşitmək istəyir qardaş. Nəyi? Xumusla zəşatın fərqi. Yox, xumus başqa şeydir. Xumus yəni 5-də 1. Başqa şeydir. Xumus yəni... Qənimətdir. Tutaq ki, döyüş vaxtı olan qənimətdir. Bunu hakim bölür. 5 yerə. O, başqa şeydir. Zəkat təmiz ayrı şeydir. Sadəcə olaraq, bu şeylərdə olan xumus başqadır. Hə, onlar, ümumiyyətlə, bu gəlir yoxdur. Gəlirin, bunda da məqsəd var. Bütün şiyə müctəhidləri, sonra bizdəki hüccətullahlar, hüccətülislamlar, hamısı xumusla dolanırlar. Məsələn, bizdəki xumuslar gedir İrana. Bu, vəlayətül fəqih əqidəsi ki var, vəlayətül fəqih əqidəsi. Bu, məsələn, Gəncədə hadisələr oldu. Bu hadisələr boş-boşuna deyil ki, həmin əqidə ki var, bu vəlayətül fəqih əqidəsi, bu əqidənin və ya ümumiyyətlə bu rafizlərin, belə deyək, əqidələrinin tələbidir. Yəni, əslində, burada hansısa radikal bir dəstədən söhbət gedmir. Buranın əsli belədir. Əslində, bunu edənlər var, hansı ki, radikal şiyələr deyirlər. Onlar elə əsl şiyələrdir. Əslində, radikal olmayan şiyə yoxdur. Bunu gərək başa düşsünlər yuxarıda olanlar. Yəni, bu dövləti idarə edənlər gərək bunu başa düşsünlər. Və inşallah başa düşəcəklər də. Çünki bu birinci hadisə deyil, axırıncı da olmayacaq. 2 il bundan qabaq Nardaranda, ondan qabaq hicab mitingləri, Azərbaycanda nə fitnələr olub bundan başın altından çıxır. Əhl-i sünnəni iddiam edirlər ixtişaş, fitnə, fəsad, terror və danışanda IŞİD-dən danışırlar. IŞİD-də niyə danışırsan? Yəni, qıraqdan misal çəkmək ehtiyac yoxdur ki, öz ölkəmizdə, öz gözümüzün qabağında baş verənlərdən sən danış. Kim gedib, orada neyiniyib, ondan əhlüsün neyinə? Öz ölkəmizdə, ölkənin içində, gözümüzün qabağında illərlə baş verənləri qoymuşsan kənara, danışansansə bu şeylərdən danış. Və əslində o şiyələr elə əsl şiyələrdilər. Ona görə fikir verin, onlar digərlərini, hansı ki o üzdə olan şiyələr ki var, onların danışanları və s. onları münafiqliyidə iddiam edirlər. Baxın, girin saytlarına, münafiqliyidə iddiam edirlər və əslində düz deyirlər. Yəni, öz əqidələrinə görə düz deyirlər. Çünki, qardaşlar, yeganə firqə əhl-ü sünnə vəl cəmaadır ki, bu firqədə, əslində firqə də deyil, İslamın özüdür, sadəcə o digər firqələr ortaya çıxdığına görə əhl-ü sünnədə onların müqabilində firqə kimi görünür. İndi belə deyək. Əhl-ü sünnə vəl cəma'a bu yol yeganə yoldur ki, rəhbərə qarşı, yəni o başçı zalim də olsa, fasiq də olsa, çıxmaq yoxdur. Yeganə məzhəbdir, yeganə yoldur. Hə, bu yol tağlıq deyil, bu qorxaqlıq deyil. Bu, İslamın özüdür. Əqidəsidir. Bu, İslamın əqidəsidir. İmam Əhməd Rahiməhullahı gəlib deyəndə ki, bu xalqül Qur'an fitnəsində, ey imam, hansı ki İmam Əhmədi tutmuşdular, həbs etmişdilər, ölənlər ölmüşdü, qalanlar qalmışdı, əzab dalınca və deyəndə ki, rəhbərə qarşı çıxaq, İmam Əhməd deyirdi ki, mən böyük fitnələrdən qorxuram. Deyəndə ki, bundan böyük fitnə, yəni başımıza gələn bundan böyük fitnə, dövlətin başçısı küfr olan əqidə ilə insanlara imtihan edir və insanları öldürür. Bugün bunu sənə edən yox deyə, subhanallah. Bunu sənə edən yoxdur, qardaş. Yəni, küfr əqidə ilə səni imtihan edib, səni öldürən yoxdur. Bəlkə var. Yəni, sən pirə gedmirsən deyə, səni buna məcbur edib, bununla imtihan edən var? Yoxdur. Özün bil, gedirsən, gedmirsən, getmə. Amma küfr olan etiqadla insanları imtihan edən rəhbərlər olub. İmam Əhməd o rəhbərlər barədə deyib ki, mən bilsəydim, mənim bir qəbul olan duam olardı, o duanı onun üçün edərdim. Onun islahı üçün. Ona deyəndə ki, nə üçün? Deyir, çünki
O islah olsa. O islah olsa cəmiyyət də islah olacaq. Cəmiyyətin islahı ondan asıldır. Və onun da islahı cəmiyyətdən. Keyfə mə təkunu yuvəllə aleykum. Siz necə olsanız, üzərinizə də rəhbər elə gətirirlər. Ulil əmri minkum, içinizdən olan əmir sahibləri. Aydan gəlməyib ki. Əliyə gəlib deyəndə ki, Abbaqırına Ömərin xilafətində fitnələr yox idi. Amma Osmanla sənin xilafətində oldu. Əli nə dedi? Dedi ki, çünki Abubakırına Ömərin xilafətində onların cəmaatı biz idik. Onların hökmü altında yaşayan bizlər idik. Amma Osmanla mənim cəmaatımız sizin kimlərdir? Problem bağladı cəmaata. Sən özünü islah elə. Yəni, mən bunları niyə danışıram, bilirsiniz? Yəni, bəziləri bunu qanmayanlar, hansı ki, onların bunu qanması üçün, gərək bunu qanmaları üçün hansı bir səviyyəyə də gəlsinlər, ki, bu şeylərə görə əhl-i sünnəni qorxaqlıqda, yaltaqlıqda və s. bu kimi şeylərdə iddiam edənlər var. Bir rəhbərin, başda olan birisinin zalim olması, fasik olması problemdir. Baxın, əhl-i sünnənin yoluna, həll yoluna. Bu problemin aradan qalxması, yəni bu problemin həll yolu o rəhbərə qarşı çıxmaqdır. Biz bundan danışırıq. Yəni, əgər biz desək ki, bir rəhbərin insanlara zülm eləməsi, və ya fasiqliyi eləməsi və ya öz cəmiyyətində fasiqliyə, zülmə rəvac verməsi bu problem deyil, bu fitnə deyil. Hə, bunu yaltaqlıqla, qorxaqlıqla bağlayardın. Bunu heç kim demir. Söhbət həll yolundan gedir. Yaxşı, sən nə deyirsən, həll yolu nəyə qoyursan? Qarşı çıxmaq, miting, aksiyalar, terror, o, bu. 14 əsrdir olur. Nə olub? Yəni, tarix, təcrübə ən gözəl dəlildir. Tutaq ki, İraqda deyirdilər, Səddam belə, zalim, filan, peşməkan. Zalim idi, filan idi, peşməkan, amma qoyunlar çobansız deyildi. İndi nə gündədir İraq cəmatı? Qəddafinin cəmatı, indi nə gündədir? Söhbət bundan gedir. İmam Əhmədə deyəndə ki, ya imam, hansı fitnədən qorxursan? Başımıza gələn bu fitnədən də böyük fitnə deyir, bəli. Deyir, hansı? Deyir, yolların kəsilib, qanların tökülməsi və müsəlman qadınlarının namuslarının əldən gelməsi fitnəsi. Aydındır? Bu fitnə. Yəni, bəli, haradasa bir problem varsa, bunu biz problemi kimi qəbul edirik. Və lakin bu problemin həll yolu bu deyil. Sən çıx, qışqıra, miting, aksiya, orada, burada, bu həll yol deyil. Sən nə istəyirsən, nə axtarırsan, bir gir evi və, bir bax evi və, gör evin nə gündədir. O çıxanlar var, ha, bu cür danışanlar. Vallahi evlərinə baxın, evləri pis gündədir. Allahın hökmündən danışır, öz evində Allahın hökmü ilə hökm vermir. Aydındır. Sən öz evində, öz evin başçısan, sənin yoldaşın, övladların, hansı ki onların üzərində əmir sahibisən, sən onlarla bacarmırsan, evin yaman gündədir, sən nədən danışırsan, sən hansı həll yolundan danışırsan, ona qorə yeganə firqə əhl-i sünnə vəl cəmadır. Sünnət əhlinin yoludur ki, qardaşlar, yeganə, bütün İslam firqələrində xuruz var. Xavarizlərdən tutmuş, murciyələrdən tutmuş, rafizlərdən tutmuş, bütün firqələrdə. O cümlədən rafizlər. Sizə bir maraqlı bir misal gətirim. İndi vəfat edib, Allah şükürün, təhsil üzrə muavini idi. Yox, Mirəziz. Onun bir kitab var, İslami Söhbətlər, iki cilddən. Orada bir bölüm açıb şiyə firqələri. 1, 2, 3, 4, 5 xavarizlər. Xavarizlər. Yəni, daima rəhbərlərə qarşı çıxan, xuruc və s. Bunlar şiyə firqələrindəndir.
Ya bu bunu bilir. Yaxşı bilir yazıb. Çünki hə, elə də yazıb. Çünki doğrudan da baxırsan, Rafizlər də elə Rafizlər əslində bu fikrin başında gedənlərdəndir. Xavarizlərin birlikdə. Çünki əslində xuruc Rafizlərin əqidə əsaslarından birisidir. Çünki onlar yəni İmam Hüseynin Yezdə qarşı çıxmağı onların əqidələrinin, ideologiyalarının əsasıdır. Yezid zalim idi, Hüseyn ona qarşı çıxdı. Ondan sonra biz heç bir zalıma qarşı susa bilmərik. Bu, onların əqidələrin əsasıdır. Ona görə fikir verin, məsələn, hicab aksiyalarında yadıma gəlir, bizdən bir bölməyə qardaşı çağırmışdılar. O, müəyyən... yəni söhbətlər aparmaq üçün ki, yəni o mitinqlərə siz çıxmırsınız. Yəni çıxmırsınız belə. Qardaş dedi ki, indiyənəcən Azərbaycanda istər yəni din adı ilə, istər siyasi zəmində keçirilən bu mitinqlər, aksiyalarda bir dənə saqqallıya rast gəlmisiniz. O qadı dedi ki, yox, deyib, bundan da sonra rast gəlməyəcəksiniz. Çünki bu bizə yaddır. Və ya o Nardaran hadisələri və ya indi bu Gəncə hadisələri bunlar hamısı fikir verirsiniz. Əhl-i sünnəni bu şeylərdə ittiham edən bu firqənin başının altından çıxır. Və həmçinin demək ki, bu radikal bir qrupa məxsusdur, yox. Bu radikal bir qrupa məxsus deyil. Bu elə məzhəbin özüdür. Şiyə məzhəbi elə bundan ibarətdir. Vəlayətül fəqih əqidəsinin tələbidir bu. Onların ideologiyalarının tələbidir bu. Təsəvvür et bir adam ki, bunu özünə bir ideologiyaya götürüb ki, Hüseyin zalim, fasik Yezdə qarşı çıxdı. Onlara görə bugün bu rəhbərlər hamısı Yezdin mislindədir. Və onlar bugün ölkə rəhbərinə Yezid deyirlər. Burada belə və başqa ölkədə olanda həmçinin O, onların əqidələrinin tələbidir. Niyə? Baxın, silsiləvi o zəncirə baxın. Şiyə məzhəbinin qardaşlar, diqqət edin. Belə deyək də, əqidələrinin əsası nədir? İmamiyyə əqidəsi deyilmi? Bəli. Elə bu məzhəbə, imamiyyə məzhəbi nə üçün deyirlər? Yəni, bu məzhəbi digər məzhəblərdən ayıran əsas nədir? İmamiyyə əqidəsi. Yəni, bu əqidə nə deyir? Hakimiyyət. Bu əqidə deyir ki, rəhbər, başçı, insanların seçdiyi rəhbər ola bilməz. Bunu biz deyirik. Baxın, əhlüsün nə deyir ki, rəhbər şura tərəfindən seçilir, axsaqqallar tərəfindən seçilir, yəni bir toplum insan tərəfindən və ya bir rəhbər özündən sonra birini rəhbər qoyur, təyin edir. Da ki, bizdə vitse-prezident deyirlər və s. İndi cürbəcür adlar. Nə əvvəl xəlifə deyirdilər, sonra patşah, tutaq ki, prezident. Nə deyirsən, dinən. Yəni, o ləfslər önəmli deyil, mahiyyət eynidir. Amma şiyə məzhəbinə görə, imamiyyə əqidəsinə görə, rəhbəri insanlar seçə bilməz. Rəhbər Allah tərəfindən seçilməlidir və bu da seçilib 12 nəfər. Sonra? Yaxşı, bəs sonra, məsələn, bax indi şiyənin rəhbəri kimdir? Bunlar deyirlər, yox, 12-ci imam, Mehdi Axus, o sağdır. Onlar deyirlər, hələm onun hakimiyyəti qüvvədədir. Onlara görə onların rəhbəri hakimi kimdir? Mehdi. İndi burada başqa sual çıxır. O da nə? Yaxşı, o bildiyi rəhbərdir. Tutaq ki, mənəvi rəhbər. Amma siyasi rəhbər olaraq, axı ondan bir əmir almırsan, o bir fərmana qol çəkmir, nə isə hansısa bir məsələdə qərar vermir. Tutaq ki, müsəlmanlar zülmə uğruyurlar, haradasa məhv olub gedirlər. O da bütün bu zülümlərə səssiz qalıb, göz yumur, sub, gedib gizlənib. Necə olacaq bu? Yəni, onun rəhbərliyindən bizə nə? Bizə görə olmayan, sizə görə mövcud olan bir şəxsin varlığından sənə və ya mənə nə fayda? Ondan bir əmir, bir fərman, bir qərar. Soyuxu olmayan. Bizə nə isti soyuxu?
Aha, burada əqidə ortaya çıxarıblar. Vəlayətül fəqih. Fəqihin, yəni müctəhidin, yəni şiə müctəhidlərinin vəlayəti əqidəsi. Yəni şiə müctəhidləri qeybdə olan 12-ci imamın yer üzərində canişinləridir. Və onlara itayət, Mehdiyə itayət hökmündədir. Görün, hara gətirdi. O dediyin xumus var, ha, vergi də onlara gedir. Niyə? Çünki əslində, əslində xumus, yəni vergi, belə deyin, lor dillə deyək. Çünki yazılır, dinləyənlər başa düşsün. Vergi, onlara görə o xumus ki var 5-də 1, o 5-dən 1-i Əhl-i Beytə getməlidir. Yəni, əlinin sağlığında Əliyə, Həsən, Hüseyin, Muhammed Baqir, Cafer Saniq, Zeynul Abidin və s. İndiki zamanda da kime getməlidir? Mehdiyə. Çünki sağ odur. Yəni, xumus, sənin qazancığın o 5-də 1-i var, ha, Əhl-i Beytə getməlidir. Yəni, Mehdiyə. Aha, Mehdiyə də gedə bilmir axı. Hara aparacaqsan onu? Qeybdədir. Sizə görə, bizə görə də vozluqdur, yoxdur ümumiyyətlə. Deməli, vəlayətül fəqih əqdəsinə qayıdırıq. Çünki onun yer üzərində canişinləri, həmin bu rəhbərliyi əlində tutanlar şey müctəhidlərdir. O xumuslar gedir ona. Aydın oldu. Və bu, budur. Və onlara görə, sən qardaş təsəvvürlə bir məzhəb ki, yəni şiə məzhəbi, rafizlər, Abu Bakır kimi, Ömər kimi xəlifələrin xilafətini rədd elədilər. Tutaq ki, İlham Əliyevin filan kəsin rəhbərliyini qəbul edəcək. Bu bir də təsəvvürlə gülməlidir bu. Yəni, özün təsəvvürlə Abu Bakır, Ömər İbni Abdüləziz kimi, yəni İslam tarixinin ən adil xəlifələrinin xilafətini rədd edən bir məzhəb Bugün bizdə və ya başqa ölkədə, yəni ümumiyyətlə də bugünkü rəhbərlərdən söhbət gedir. Müəyyən bir fərddən yox. Bugünkü rəhbərləri rəhbərliyini səncə qəbul edər? Yəni, biraz ağıl işlətmək lazımdır. Ona qədər vaxt gələcək, bunu anlayacaqlar. Vaxt gələcək, bunu başa düşəcəklər. Allahın izniyə, inşallah teala. Necə ki, vaxtıyla bu Dubayda Birləşmiş Ərəb Əmirliklərində Sufilər rəhbərliyidə idi. Yəni, dini rəhbərlik baxımından deyirəm, məcid imamları və s. Onlar bu cür müəyyən təxribatlar başladılar eləməyə. Piket, aksiya, müəyyən fitnə, təxribat, o, bu. Və bunun qabağı alındı. Və bir neçə müddətdən sonra demək olar ki, orada sələfiliyi rəsmiləşdirdilər. Niyə? Bildilər ki, yeganə yol budur ki, yəni bundan fəsad gəlmir. Təsəvvürlə, yeganə yoldur ki, etiqad edir ki, rəhbər zalim da olsa, ona qarşı çıxmaq olmaz. Bu, İmam Əhmədin usul sünnəsində də gələcək. İmam Əhməd bunu əhl-i sünnənin etiqad əsaslarından bir əsas kimi zikr edir. Gələcək. Və ondan sonra... İndi hal-hazırdadır. Demək olar, bütün məscidlərin imamları inşallah sələfi imamlardır. İnşallah vaxt gələcək, bizdə də bunu anlayacaqlar. Allahın izni ilə. Bə belə. Doğrusun, Allah bilir. Allah razı olsun. Yəməni, Saudiya müharibə vaxtı, Bakıda Saudiya səfirin qarşısını toplaşmışlar, rafizlər. Yəni, burada deyək ki, nə seçmişlər? Say var. Səfirin qabanı yazmışsınız. Soy olan sayı. Yəni, deyək ki, Şükür oradan deyir ki, ərəblər kafir, ərəblər müşrikdir, ərəblər zındıqdır, ərəblər yaxdıdır, rədd olsun Azərbaycan hökuməti. Ərəb ordusunda müharibəni özü istəyirdi, onun bura mı dəxil var? Yəni fikir bu Azərbaycanı alçaltmaqdır deyir, yəni bu hakimiyyətdən. Aydındır. Deyir, onlar müşrikdir, rədd olsun Azərbaycan hökuməti. Ümumiyyətlə, qardaşlar, o da bir şey əlavə edeyim. Bugün İranda o təhsil alıb, oxuyub gələnlər ki var, onlar konkret İranın siyasi maraqlarını burada daşıyan insanlardır. Bunun o yan bu yanı yoxdur. Yəni, bir misal var, deyir, insan bilmədiyinə düşməndir. Mən bilmədiyimə düşmən deyiləm, elə bildiyimə görə deyirəm. Yəni, onlar sırf İranın siyasi maraqlarını burada yürüdən insanlardır. Adisə bir fakt deyim, çox uzağa gedmirəm. Bayaqlar mən nə dedim?
rəhbərlərə qarşı çıxmaq filan peşmikan. Elə bu əqidənin, baxın, yəni biri var, nəsə deyirsən, adıma deyərlər ispat ilə, sübutunu gətir və s. və ilə axır. Elə bu, həmin bu vəlayətül fəqih əqidəsinin, bu əqidənin tələbidir ki, neçə il bundan qabaq o şahı devirdilər İranda və bu molla rejimi gəldi. Həmin o şeyin eynisini bizdə eləmək istəyirlər. Həmin şeyin eynisini. Və bununla yaşayanlar var. Yaşayanlar var, yox, əslində bununla yaşayırlar. Belə demək daha doğrudur ki, bunlardan bəziləri bunu izhar edir, bəziləri etmir. Və bunu izhar edənlər ki var bu formada, məsələn, Gəncədə olan hadisələri götürün, sırf dini zəmində olub. O edənin yoldaşı ki danışdı ya, o açıq aydın deyir ki, deyir, mənim ərim, biz ona fəxr edirik, Hüseyinçilərin qisasını aldı. Demir, hansısa iqtisadi və ya sosial bir problem ucbatından elədi. Deyir, yox. Deyir, Hüseyinçilərin qisasını aldı. Nə bilim, Hacı Talehin yetim qalmış üç uşağının qisasını aldı. Və o, özü, öldürən özü Suriyada savaşıb. Suriyada savaşanlardandır. Aydındır. Yəni, sırf bu əqidənin tələbi olaraq edilən bir şeydir. Sadəcə olaraq, Allahın rəhmətidir ki, belə şeylər bizdə çox olmur. Amma belə baxsan, son illərdə gör, artıq neçənci hadisədir bu. Və Allah qorusun yəni, onların fitnəsindən. Yəni, onların istədiyi budur. Bu, onların əqidələrinin təməlidir. Əqidələrinin tələbidir. Sadəcə olaraq, onlardan bəziləri, belə deyək də, öz əqidələrində cürətdə olanlar bunu ishar edir. Bunu gizlədənlər ki var, onlar da bunu təqiq yenə gizlədir. Və salam. Ona görə bunu izhar edənlər, bunu gizlədənləri münafiqlikdə, hətta küfürdə iddiam edirlər. Ki, sən necə şiyəsən ki, bununla və filan şeyinə razılaşırsan? Doğrudan da elədir, yəni. Yəni, necə ola bilərsən ki, sən şiyə olasan? Və bu əqidənin təməl prinsiplərindən birisi, zalim və fasiq rəhbərə qarşı çıxmaqdır və bunun yollarını axtarmaqdır və susmamaqdır. Aydındır. Necə ola bilər sənin, belə deyək də, əqidəvin əsası bu ola və sən susasan? Bu təqiyyədir ki, buna eləyirlər və məqam gözləyirlər. Çay üstündən sonra gözləyir. Ver. Çay üstündən. Ver. Cey var, xoruz məsələsi. Xurucdan qarşı çıxmaq. O həmçinin xavacların özünə də dəlikdə yəni, Ömər radiyallahu anhına, həmçinin Osmana və həmçinin Əliyə qarşı çıxdılar. Yəni belə deyək də, onları necə bəyənmədilərsə, heç bunları bəyənməyə, həmçinin onlar da artıq da. Yəni, Osmanın zamanında olub. Demək onlar bütün xəlifələrin zamanında, Əməvi, Abbasi, hamısının zamanında olub xavariclər. Çünki ümumiyyətlə, qardaşlar, biz necədir? Bu, Allahdan imtihandır. Məsələn, biz bundan qabaqda qədər barədə dəstləri götürəndə burada bir incə məqama toxunmaq istəyirəm ki, yəni, bu nə üçün əhl-i sünnənin belə deyəkdir, əqidə əsaslarından birisidir. Aydındır. Bu məsələdə bidət əhlinə müxalif olmağımız üçün, hətta bidət əhli ilə sünnət əhlini bir-birindən ayırmaq üçün. Lakin burada başqa bir şey var, o da nədir? İslam elə salih rəhbərə itayəti əmr etsəydi, onda bu itayətdən fayda nə olardı ki? Onsuz da salih rəhbərə belə götürəndə hamı itayət edir. Etməlidir. Belə götürəndə. Amma elə məsələ bundadır ki, rəhbərlər adətən salih olmur. Fasik və zalim olur. Və ona görə itayət əmr olunub. Yoxsa hər zalimdir, fasikdir deyib rəhbərə qarşı çıxılsa, yer üzərində fəsad üstündə fəsad olar. Məsələ, ana-ata. Ana-ataya itayət. Hətta kafir belə olsa və ya fasik belə olsa, asilikdən başqa işlərdə itayət vacib deyə yox. Onda Allah subhanahu və ta'alə məhz
salih və ya mömin ana ataya itayətə əmr edərdi də? Fikir versən. Yəni bu itayətə əmr etməkdə ki, hikmətə bax. Hikmətə bax. Eyni şeydir. Demirsən, rəhbər. Rəhbər heç biz o görmürük. Televizorda görürsən, canlı. Amma ana ata sənin evindədir. Sənin evində səni zülm edir. Zülm eləyir sənə. Zülm edə bilər yəni. Ana ata zülm edə bilər sənə. Düş edə bilər. Və sənə şirkə əmr edə bilər, küfrü, asiliyi. Amma Allah subhanahu və tealə asilik olmayan şeylərdə itayətə əmr eləyir. Və buyurur ki, əgər elmin olmayan şeylərdə mənə şərik qoşmağı əmr etsələr tabi olma. Fələ tudihumə. İtayət eləmə. Və lakin dünyəvi işlərdə, digər məsələlərdə onlara itayət elə. Və lə tənhərhumə. Başqa ayədə. Onları acılama. Və lə təqulləhumə uf. Onları uf belə demə. Uf. İbn Abbas deyir ki, bundan da deyir, xəfif bir kəlmə olsaydı, Allah subhanahu onu qeyd edərdi. Yəni, ana ataya itayət elə ana ata salih olanda olmur ki. Elə olsaydı, nə olardı ki? Kimi təyət edilməzdi. Aydındır. Elə, belə deyəkdir, elə hikmət bundadır. Elə imtihan məqamı bundadır ki, ana ata necə hədislərin birində gəlir, Peyğəmbər sallallahu aleyhi və səlləm deyəndə ki, Allahın razılığına aparan yol valideynin razılığından keçir. Qəzəbi də həmçinin. Sahabə deyəndə ki, və in valəmə, hətta zülm etsələr belə, Allah Rasul deyir ki, hətta zülm etsələr belə. Elə itayət məqamı, imtihan məqamı burdadır da. Yoxsa ana ata salih olsa, yəni onda yəni itayət eləmək nə var ki? Bir misal var deyir, həyat səni deyir, həyat səni güldürəndə gülürsən, həyat səni ağladanda gülkünən. Yəni, insanı həyat güldürəndə gülməyə nə var ki? Həyat insanı ağladanda gülməyə bacarmalsan. Bu da həmin o imtihan məqamı buradadır. Yəni, rəhbər elə zalim olanda, tutar ki, fasik olanda, elə itayət bu məqamdadır. Bu məqamda o imtihan bilinir. Yoxsa belə hər ana, ata mənə zülm elədi və ya bir müəssisədə, müəssisənin rəhbəri mənə zülm elədi və ya ölkənin rəhbəri adil deyil deyib, Hər yerindən duran, qalxsa, ayaqlansa, o sən dedin, o fəsad var, ha? Hansı ki, deyirsən, o rəhbərin orada olması fəsaddır. Sənin fəsadın ondan böyük fəsad olacaq. Hansı ki, sən o fəsadı güyə ki, aradan qaldırmaq istəyirsən. Bayaq ki, misal, Səddam misalı. Güyə Səddam fəsad idi, fəsad idi. Amma sən neynədin? O fəsadı aradan qaldırdı. Nəticə, elə bir fəsad gətirdin ki, yaşadığın torpağa Allah bilir onun fəsadı yüz illərlə gedəcək, ya aradan qalxacaq, necə olacaq, necə olacaq, Allah bilir. Allah bilir. İndi oturub rəhmət oxuyurlar ki, kaş ki etməyəydi, kaş ki, artıq o kaşkinin yeri yoxdur. Bu imtihan məqamı bu məqamdır. İtayət məqamı bu məqamdır. Aydındır, yəni bu məsələdə olan o incəlik, hikmət budur. Başqa şey deyil.